16 dekabr 2023 yılında Keramet Böyük Söz yazırdı. Hakimiyet müxalifete tedbir getirmek için ömründe bir defa maçdağı da zal verdi. Bunlar da yığışıb seçkidi baykot elədi. Baykotu da onunla əsaslandırdılar ki, bəs hakimiyyət bərabər rəqabət üçün bizə heç bir imkan tanımır. Güya İlham Əliyev bunlara şərait yaratmalıdır ki, gəlin ölkəni idarə edin. Artıq neçəci seçkidir ki, baykot olunur. Bu baykotlar hakimiyyətə bir ziyan vurur mu? Sizin baykotunuzla dünya İlham Əliyevin prezident kimi legitimliyini şüphe altına alıb mı? Yox. Yox, əgər hakimiyyətin bərabər rəqabət imkanları yaratmadığını əsas gətirib seçkini baykot edirsənsə, bu məntiqlə sən ümumiyyətlə mübarizədən də imtina eləməlisən. Güya hakimiyyət seçkidən kənar mübarizə üçün bərabər imkan yaradır ki, ofisin yox, sərbəst toplaşma azadlığın yox, üzvlərin həbs olunur və s. Onda bunlar əsas vermir ki, sən ümumiyyətlə mübarizədən də imtina edəsən. Get seçkiyə. Əgər doğrudan da qalib gələcəksənsə, nəticələri tanımayacaqlar, bu tanımasınlar. Qoyam görsün ki, sən qalib gəldin, amma tanımadılar. Mənəvi bir qələbə ilə cəmiyyətə də yeni bir ruh ver, özünüzə də. İkincisi, seçki tamaşadırsa, onda Adliyyə Nazirliyinin partiyalardan 5000 üzvün siyasını istəməyi də tamaşa idi də. Bəs onda niyə o tamaşada oynadın? İnqilab eləyə bilmirsən, seçki də getmirsən. Bəs niyə varsan? Nə üçünsən? Cəmaatın ağlı başına gələndən sonra heç evdə dədəsinə inanmır. Ömrümüz günümüz sənə inanmaqla keçməlidir ki, güya nəsə eləyəcəksən? Ölkədə azad, demokratik bir mühit olacaqsa, bu təksə sənin üçün olmayacaq, hamı üçün olacaq. Papaq altında yatan o qədər oğullar var. Daha ağıllı, daha intellektual, daha istedadlı, daha yaraşıqlı, daha xarizmatik. Hükümetin beraber rəqabət üçün şərait yaratmağına qalsa, el o papaq altında yatan oğullar da gedib namizəd olar da. Neysə, ürəyim doludur. Bunu Keramət Böyükçöl 16 oktyabrda yazıb.